Mənim bugünkü dərsimiz troubleshooting. Sağ olun ki, kitabdan da oxuyasınız. Nəyisə başa düşməsəz, gəlb burada soracaq. Ola bilər, indi mən danışanda bəzi şeyləri yaddan çıxardıram. Ola bilər ki, dən müəyyən şeylər mümkündür da yaddan çıxmağa. Mən demirəm, amma kitabı oxuyanda tam olaraq mövzunu biləcəksiniz. Yüzündə var mı troubleshooting? Troubleshooting həmişə var. Yox, troubleshooting bir sənətə, ayrıca dərs deyil də. Biz onsuz da troubleshoot eləyirik hər şeyi keçdikcə. Məsələn, trace route bilirik, ping bilirik. Məsələn, troubleshooting ən xırda bir şeyləri də yoxlaya bilərsən. Məsələn, sənin internetin yoxdursa, daş kompüterin internetə çıxmır. Sən birinci nəyə yoxdursan, öz şəbəkə kartını yoxdursan. Ping eləyirsən loopback adresə. Məsələn, loopback adres hansı idi? 127.00.1. Məsələn, ping eləsən, bu işləyirsə də mən sənə şəbəkə kartını istəyir. Sonra kabel yoxdursan, kabel işləyir yoxsa yox. Baxırsan, sonra modemi yoxdursan. Modem nə qoşulurdu kabel, kompüterə qoşulurdu, ikisi də nə qoşulurdu. Modemdə işıq yanır, yanır. Ondan sonra sən provider'la soruşa bilərsən. Ondan sonra provider'a yersən, deyir, söndür, yandır. Ondan sonra provider'a yersən, deyir, modemi söndür, yandır. Hə. Ya da ki, bizdə bəzi abonentlər var ki, belə bir şeylər eləyirlər də. Modemi söndürürlər, modemi yandırmırlar da, knopkasını basmırlar modemi. Zəhv vururlar ki, bəs məndə internet yoxdur. Mən belə abonentlər də var, onlar... Yəni, bu konfigurasiyaları biz eləyirik CNS-də. CNS yəqin ki, yazmışsınız, mənə vaxt vermişdim sizə, əgər istəsəz yenə də verə bilərəm. Local CNS server, local server, local server, iOS router finish. Heç iOS lazım deyil, əlavə eləmək, əlavə eləmişik. Baxın, burada vururuq, burada routerlar əlavə eləmişik. Əlavə eləmək bilirdiniz də, bu... Səhv fənəmin əsəb, yələ baxmaq. Əslində, burada asılanda istəyir. Məndə istəyir, yaxud məsələn, qeydiyyatdan keçməyə. Pulsuzdur, yəni bu şey deyil. Pullu proqram deyil. Yəni, bu vaxt şey, qeydiyyatı da yoxdur. Burada bu təzə şeydə New Appliance əlavə eləmək üçün Add iOS eləyirsən, OK eləyirsən, iOS seçirsən, hansı iOS-dur. Bunlar da var. Bunlar da mənim. Yox, bunlar mən göndərmişəm də sizə bu CNS iOS. İstəsiz ataram təzədən bir ara. Məsələn 72. Ayrı-ayrı. iOS-u keçdiyimizdə də. Mən ataram bunu yenə. Var, yox, var. Hə, yəni bu iOS-ları açsın. Mən ataram yenə, fərqi yoxdur. Yükləyəsiz buradan. Ha, burada routerlar var. 72.00 mən istifadə edəcəm. Bu bizim işlərimizi görəcək. Məsələn, routerları düzürük yan-yana. Biz IPv6 keçmişik sizinlə, amma onun konfigurasiyaları eləməmişik, də düzdür. Ona görə başlayaq bu konfigurasiyaları eləməyə. İstənilən bir şey eləyə bilər, USB-F, əgərdir və s. Deməli, 4 dənə router bizə kifayət eləyər də. Onları qoşuruq bir-birinə burada kabellərlə. Yəni, təzənət portlarına. Portlarına uyğurlar gəlsin üstünə. Necə qalq təzənətə qoşdu? Portların adları var. İndi bunları yandırırıq. Biz eləmişdik də bunu sizlə, Idle PC falan. Kompüter 100% dolurdu da bunları birinci qoşanda. Sən baxaq, performans. CPU aşağıda da 90% işləyir. Mən bu routerları yandırıram, burada play düyməsini basıb. Hamısı yandı, baxaq, şöyə CPU qalxdı yoxsa yox. CPU 100% qalxdı. Bunda avtomatik olaraq sağ düyməni vururuq üstünə. Idle PC var. Auto idle PC. Avtomatik var da, vurursan avtomatik özü hesablayır. Baxı ki, öz hesablaya biləcək yoxsa yox. Birində olmaya bilər, opsiyonlarını bir-birində. Birində alınması üçün ikinci router, digər router hərəkətsən, hansında problem varsa onu həll edir.
Yörek düzelir mi? Diyorsan düzeldi. Statüsü CPU düşüşü aşağı. Ben de Thompson'ı yokladım birbirine. Mesela düzeldi tezden, oksijen kesende yeni 100% oldu. Bir müzelliğe geldi. Ağır olmuşsun işte sende. Mesela evi 4 tane devre rütürü olmuşum. Birinciyi yokladım, alınmadı yeni 100%. İkinciyi yokladım, alındı, düşürttü. Üçüncünü de yokladım, kaldırdı yeni 100%. Abi sen niye el olur? Abi sen idle PC eliyorsan. Çünkü mendimde baktığım o şeyden prosesin az eliyle faizlenmesi. 20% da indirir. Ben de 60% kalırdı. Idle PC diyeyim de. O versiyonda computer'da şeyde mesela CPU'nun mesela burada 3.10'da 4 GHz'di. Belki sende 2.10'da 4 GHz'di. Onda sende 60% olman normaldi. Ben de ayrı bir şey sebebi. CPU'su mesela bir şey çekiyor. 28 GHz'di. Ayüstü da ayüstü olmalı ama çevre GHz farkı olabilir. Ama mesela notebook'sa, notebook'larda böyle GHz olmuyor adeta. 2.10'da 1, 2.10'da 2 GHz. 2.10'da 2 GHz. Eğer sen birini eliyse olabilirsin, eliyende 100% kaldırıpsa onda problem şey olabilir. Idle PC yer abi sende kompüter en uygun değeri seçir. Da ki bu hansı formada işlerse kompüter yaxşı işler. Ya bunu seçir verir, sen bir de versen ki, ben bunu beğenmedim, bu başkasını seçir. Çocuk başka da seçir, onunla baktığım 100% kalır. Yani öyle bir şey olabilir. Şimdi bizim burada routerlarımız var ve konfigürasiya eləyək burada routerları IPv6 adreslerine. Yani IPv6'ını aktivleştirmek için routingi. Mesela IPv6 IP verə bilərik ama konsullarla işlemesi için biz demiştik bir komanda yazırıq. Hansıydı o? IPv6 unicast routing yazılır bu şey. Bu komandan yazılır ki IPv6 routing, ping falan her şeyi aktivleştirir de bunun üstünde. Ondan sonra interfeysin içerisine daxil. İnterfeys gigabit üzerine 1.0 yazırıq IPv6 adres. IP adres yok, IPv6 adres. IPv6 adres public IP adresle başlayıp 2001'den de yazılır. 2001, ben 2.2.1.2. Buna IP'ni veren 1 ve ya da 2001.0.0.0.0.1 böyle bir IP veririm ve slash 2.0.0.0.0.0.0 axıda olmuş slash 64 ya böyle bir IP adres verdim de buna mendim necə? UI 64 da yazabilirdik böyle veririm ki ben bilim de IP senedir UI 64 versem ve isteyen bir tane uzun bir IP adres verir ve ben onu başa düşmüyorum ya o başka bir şeydir no shutdown deyirəm ve show IPv6 interface brief komandası yazıram. Şu IPv6 interface brief. Bak, bu F80 ile bu link local adresi IP'sini verir. Deməli, F80 ile neydi? Link local adresi de. Ortaya da görsen FFFY ile bu bir adres verib bura. Eğer ben 2001 EUI64 yazsaydım, bu da axırı belə bir IP adres verəsiydi buna. Hak adresi var. Ama ben özüm elle verdim IP'ni. IP bu adresdir. Geçsem qonşunu konfigurasiya eləməyə. Konfigür konfigürasiya edirik, konfigür terminal IPv6 unicast routing komandasını yazdık. Bura hansı interface? İnterfeys gigabit üzerine 1.0 1.0 IPv6 adres 2001 2.2.2 verirəm buna slash 64 ile gördünüz eyni şeydə eyni şəbəkədir, ona 1 verdim, buna 2 IP'si verdim ve deyirəm no shutdown. İndi mən ping eləyirəm. Ping 2001 2.2.1 ping eləyirəm, ping gelir. Burada not söhbəti yoxdur. Burada not eləmirik ya. O yüzden ping 2001 1 də, yəni bu qonşusunun IP'sini yazdım və ping getdi. Bunda bu formada ping eləyirsən. Hətta mən bunun link local adresinə də ping eləyə bilərəm. Link local adres nə idi? Bu adres idi də, düzdür. Bunu kopyalayıram. Yine ping yazıram ve bu adresi yazıram. Output interface, hunter interface'dan çıksın deyir. 2.1.0'dan çıksın. Ama bakalım. Interface. And then 3.1.0. Yani bu çıkış interface'ini yazırsan ondan sonra oradan ping gelir. Yani buna da ping gelir. Bu bizim elden verdiğimiz IP'ye de ping gelir. İkisi de aynı tür işleyirler. Lokal şebekede.
Ama ki root eləmək üçün sən bu local IP ilə yox, şeylə də public IP ilə root eləyirsən bir tərəfdən digər tərəfə. İndi bu tərəfə də IP adresləri verək. Deməli configure terminal interface gigabit ethernet 2.0 IPv6 deməli adres. Aha, IPv6 adres 2001.2.1 2.2.1 2.0 2.1 Bu bir sənə nə deməkdir? Subnetin dəyişdi. Yox, hədə elə başqa subnet oldu olmağına /64 yenə deyirəm. Bu nə deməkdir? Deməli 2001 bu arada məsələn 3 dənə 0 var. 1-1-1-dən başlayır və bu da, qalan hissəsi də belə gedir. Biz demişdik 2 yerdə 0 olanda bu 2.2.2 qoymaq lazımdır. Biz belə də eləyə bilərik. Belə biraz qarışıq olmasın deyə bu cür də eləyə bilərik. Bizə rahat olsun. 2001 hətta yəni 2002 də eləyə bilərik. 2.2.1 bu təzə şəbəkədir təbii ki. /64 rahat olsun deyə bilərik. Amma subneti dəyişir. Subneti elə də dəyişə bilərik. Da yəni 2001.0.0.1 belə də IP adres verə bilərik. Bu cür təzə subnet olur da avtomatik olaraq. Bax görək bu show IPv6 interface brief. Ha, konfigurasiya şeydən rahatdır. Yəni birinci interfeys də 2001.2-dir, o birisi interfeys 2002-dir. Yəni təzə IP adresləri də fərqli. Keçirəm bu birisini konfigurasiya eləməyə. Configure terminal. IPv6 unicast routing. Sonra root nə idi? Interface gigabit ethernet 2.0 IPv6 OSP fəal eləməmişdi da indi eləyəcək. Hələ IP-ləri veririk, tamamlayaq ondan sonra. IPv6 adres nəsə demişdik biz burada 2002.2.2/64. Bu belə eləyirik. Sonra o bir sinter noşatdan onu da veririk. Sizləki 63 də qoya bilərsən. Prosto biz 64 ilə veririk hamısını. Rahat olsun deyə də. Elə bil ki, default sabit maska ilə verir ki, rahat işləyətdə. Interface gigabit ethernet 2.0 Interface gigabit ethernet 2.0 2.0 elədikdə, indi 1.0 keçirik. 1.0 IPv6 adres. Unicast routing yazmışdıq da buna. Ha, unicast routing yazmışdıq. IPv6 adres 2003 eləyək bunu da. Rahat olsun deyə /1 və yaxud da belə eləyə bilərik. 2002.2./64 UI 64. Yəni belə də yaza bilərik. Bayaq sən deyən kimi də no shutdown. Baxaq görək. Show IPv6 interface. Brief, baxaq görək. Sən 2003 ilə başladı, öz MAC adresinə uyğun IP adres verdi. Biz hansı IP idi? Mən gigabit 1.0 demişdim da, onun üçün gigabit 1.0. İndi bu birisi axırıncı rotora keçirəm. Configure terminal, IPv6, unicast routing, sonra IPv6, unicast routing və interface gigabit ethernet. 1.0 IPv6 adres isə 2003 vermişdik. 2003.2.2/64 UI 64. Sö. Ama şartdan yazmadım. Son kuruluşlarım var. Interface gigabit ethernet 1.0 No shutdown. Show IPv6 interface brief. Yani bu da yenə həm formada IP adresi verdi. Amma bunların hamısına IPv6 adresləri verir. Eyni olur. Yox, qarşındakı router ilə. Hani işin MAC adresi eyni deyil. Ha, orada eyni olur da. Ha, orada səhv verir də. Paket tracer ona görə işləmir də orada. Amma burada isə fərqli MAC adresləri var. C8.03. Ona görə. Eyni olmalıdır.
T804 və bu ayrı-ayrı maka da istəmə 4 router, 3 router, bütün nömrətinə görə burada dəyişir maka. Orada dəyişmirdi də problem olur. Deyəndə mən sənə qoyduyum ki deyəndə məsələ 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 qoyduyum şey konfigurasiyaları. Yani IP root yazırdıq da static root konfigurasiya eləmək üçün düzdür. İndi isə yazırıq IP və altı root. IP və altı root və getdiyi yerin network adresini yazıram. Getdiyi yer haradır? Bura. Buranı biz hansı aralıqdan verdik? 2002 verdik də buranı. Keçsin üstünə yazaq. Burada da tekst burada. Bura 2002/64 və 3. Burada 2001 təzirdir. İndi mən buradan bu şəbəkəyə getmək üçün root yazıram. Bu, buradakı root-a. IP hansı? Configure terminal IP və altı root. Root-dan sonra network yazıram da, elə burada yazdığım kimi, bu burada 2002/64 2002.2.64 yani bura getmək üçün, hara göndərməlidir paketi, çıxış interfeysini yazıram da çıxış interfeys gigabit ethernet 1.0 gigabit ethernet 1.0, aydındır da bura getmək üçün paketi buradan çıxart da sonra yazdım bunu. İndi çıxış interfeysinin IP-sini deyə bilərsən. IP də yaza bilərsən, hə, amma belə daha rahatdır. IP və altı IP-ni yazmaq biraz uzun ola bilər, ona görə interfeys yazmaq daha rahatdır. Sonra bu router-a yazıram ki configure terminal IP və altı root. IP root yazsaz o işləməyəcək də, və altını mütləq göstərmək lazımdır. IP və altı root 2001 2.2.64 bu şəbəkəyə getmək üçün paketi haradan çıxar? Gigabit ethernet 2.0-dan çıxar. Bu elə reduktoru verəcək. Ha, bu networka getmək üçün ya gigabitdən çıxar deyirdik, ya da deyirdik bura göndərdi, IP-ni yazdı. Ha, ya elə yazırdıq, ya belə fərqi yox. Ha, burada yəni IPv4-də də bu cür yazmaq da olar. Yəni istəsən belə də yaza bilərsən. İndi ping eləyək görək. Bax, ping eləyirəm. 2001 2.2.1 ping edirəm, baxaq sürətini gedəcək. Bir dəqiqə show IPv6 root eləyirik, baxırıq. 2001-ə getmək üçün 2001-ə getmək üçün paketi göndər gigabit ethernet 2.0 paket çıxart 2.0-dan da 2001-ə getmək üçün L3-də buna baxaq sürək show IP V6 root bu nətərdir 1.0-dan çıxart gigabit ethernet, biz sırf düzdür hər şeyi. Niyə işləmir? Görək. Trace root IPv6 2001 2.2.1 Şurə harada ilə qırılır. Arada düzdə bir dənə master router var. Yəqin ki, orada qırılacaq. Bağır, görək. Hada? Yox, adres söz lazımdır. Ya, bu heç qonşuya ping edə bilmək şey deyəsən, bunların arasında qaldım. Atar dayandırırsan deyəsən. Təşkürü dayandırırsan. Öyürsən, baxaq görək. Ping edək görək, oxşu buna ping edir. Ping IPv6 2002 2.2.2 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 2
show IP V6 interface brief. Okay. Bu IP adresi 2002.1 de. Bu IP adresine de bunlara tabii. Bu 30'a kimi gelir normalde maksimum. Escape da basırıq da yazıb type escape set transfer. Ha, escape yazdı. Almıştık IPv6'ın rutu işlemedi de buradan ora. Biz rutları yazdık. Çünkü veriş yetmedi. Sen statik rutta işletmeliyik de yeterse. Sen burada interface yazmıyor. Kanka workflow'un ha. Biz ne yazmıştık bayağı? IPv6 bu gigabit ethernet 2'den çık demiştik de. Ben bunu ne eliyim? IPv6 yani bu network'ü yazıram. Para göndermeyeni yazıram. Bunun IP'si neçəydi? 2.0 IP'si 2002.2.2.1 /64. Yine bura göndər. Ne oldu? Niye götürmədim? Ha, şey slash lazım da 2002.1. İndi təzdən şu IP root eləyim görün nə göstərir. Şu IP V6 root deməli 2001-ə getmək üçün 2002-1-ə göndərir paketi. Bax görək nə göstərəcək. İndi təzədən yenə ping eləsək. 2002-yə ping edirəm, amma indi getdi. 2001-1-ə ping edirəm. Getmədi. Onda bunun da üstündə interfeysi yox. Bu IPv6-da bu formada niyəsə götürmədi bu. Deməli bunu routingini birbaşa IP-yə yazıram da interfeysə yazmıram. IPv6 root belə yazmışdı. Mən buna no eləyirəm. Adi qaydada da yazırıq. 2002-yə getmək üçün paketi göndər 2001.2.2-yə bura göndər deyirik. Buradan da ping eləyirsə əla. Ping 2002.2.2. Ping getdi. İndi işlədi. Proses interfeys yazmışdıq deyə çox güman ki işləmirdi. İndi işləyir. İnterfeyslərdən tanımırdı. Show IP root yazırıq. Göstərmək istəyirəm çünki show IPv6 root yazmalıyıq. IPv6 root. Yox, TTL var burada da. Burada TTL əvəzinə şeydir də. Başqa adı yadımdan çıxdı. Dəqiqə bu şeydə var idi. Google Drive'da var ya, şimdi başlarının içinde. Google Drive. Ve altın dersi burada var. IPv6'nın şeyde hop limit gelir de bunda adı. TTL'in adı. Yani burada da var. Ya ping getdi. Şu IPv6 root dedik. Baxdıq gördük. IPv6 şəbəkələri hardan öyrənir. Statik formada bu buradan getdiyini öyrəndi. İndi statiki ləğv edirik. Yazırıq OSPF konfigurasiya edirik. Yani IPv6 root silirəm. OSPF'i necə dedik konfigurasiya edirik? OSPF'i burada konfigurasiya edəndə şeydək kimi olmur da IPv4'dək kimi olmur. Arialar falan OSPF'in altına yazılmır. Yazırıq IPv6
router OSPF məsəl üçün 100 bu proses ID-sini yazdı və altında qeyd edirik router ID. Router ID ilə bunu deyirəm 1111 və maska lazımdır. Router ID budur. Yəni router ID-ni əlinə yazmışsa işte, OSPF-in konfiqurasiyasını hazırladı. Və girir interfeysin içərisinə. Hansı interfeysdir? Bura baxan gigabit bir sıfır. İnterfeys gigabit təzərinə. Bir sıfır və yazırıq bura IP V6 OSPF neçə idi nömrəsi? OSPF 100-dür da. OSPF 100 area məsələn 0. Yəni eyni areada olduğunu göstərsən də burada. Area 0 vurdum. Bu interfeys artıq başlayacaq OSPF 100 area 0-da işləməyə. Qarşılaşma yazdım. Yox, qarşılaşma da yazırıq ki həmin interfeys işləsin də. Configure terminal root IPv6 router OSPF adını 100 verirəm. 150 də versəm olar da. Yəni sən bunu fərqi yoxdur. 50 verirəm ona. Və router ID 2 verirəm. 2 ayrı router ID olsun. Router ID kimdə böyük olsa o şey olurdu da. Router ID kimdə böyük olsa o olurdu designated router. Router ID-ni ona görə verirdik. Mənası odur. Və OSPF-də routerlar qonşularını router ID ilə tanıyır. Sən IPv6-da V4-də kimi router ID olmadığına görə bu avtomatik tanıya bilmir. Ona görə router ID-ni əlinə verməlisən. Sonra interface gigabit Ethernet. Neçə idi orada? 1.0 IPv6 OSPF 50 Area 0. Bax görək buralar qonşuluq quracaq. Ha, qonşuluq qurdular. Baxın. Show IPv6 OSPF neighbors. Bax. Qonşusunu görür bir-bir ilə və bunu diğer seçib ona görə ki birinci bu aktiv olub ona görə diğer seçim görür. Həm də ki bir dənə qonşusu var ona görə. Dead time interface-in ID-si və interface hansıdır gigabit üzərinə onu göstərir. Yəni bu və show IPv6 root deyək. Hələ ki o SPF-lə heç nəyə öyrənməyib də. Bu L yazılanlar lokaldır da, lokaldan öyrənib onları göstərir ki, yəni qonşudur da. C yazılanlar directly connected olduğunu göstərir. Qonşu deyəndə daha doğrusu öz şeyindəki də, üzərindəki və qonşunun üzərindəki IP adresləri. Burada digər interfeysə də OSPF konfigurasiya ilə configure terminal interface gigabit Ethernet interface gigabit Ethernet 2.0 router alırsa IPv6 OSPF 50 area 0. So, OSPF-i əlavə elədik və areyanı göstərdik. Hamısını area 0-dan konfigür edirəm. Bir area olsun da ehtiyac yoxdur heç başqa areyaya. Qoşulduq bura. Configure terminal IPv6 router OSPF 10 verirəm buna da. Router ID 3333 çıxıram buradan. İnterfeys gigabit Ethernet 2.0 IPv6 IPv6 OSPF 10 area 0 və öbürsü interfeysi də yazıram gigabit Ethernet 1.0 və IPv6 OSPF 10 area 0. Axırıncı router da konfigurasiya edirik. Configure terminal router OSPF 100 router ID. Router ID 444 ona da ayrı ID verirəm. Çıxıram buradan. İnterfeys gigabit Ethernet 1.0 router deməli IPv6 OSPF 100 area 0. Sonra indi burada biz baxaq görək kimləri öyrəndi bu. Show IPv6 root. Show
IPv6 route nəsə göstərməli, heç nə baxış görə bu birisi nə göstərir? Show IPv6 route. Burada OSPF ilə öyrəndiyi şəbəkəni göstərir. 2001-i öyrənib OSPF ilə. O yazılanlar 1-2 OSPF-dir da. Buradakı router 2001-i öyrənib OSPF vasitəsilə. İndi baxış görə bu da öyrəndi mi? Niyə söyləyəmiş? Show IPv6 OSPF neighbors. Bu troubleshooting-dir da. Birinci baxsan ki, qonşuluqda görür yoxsa yox. Əgər görmürsə, biz baxacaq nə edirik. Ha, bu web process inactive router ID götürmür bu. Ona görə işləmir. Router ID niyə götürmür? Biz 4-4 verdikdə deyəsən, ha? 4-4 verdik. OSPF nəsə 100 yazmışıq, götürmürük və təzdən yaradıq. Configure terminal. Ay, yola görə. Router. IP, daha doğrusu. IPv6. Router. OSPF niyə 100 götürmür bu? 5-1-ci 100 deymiş yani. Yox, fərq yoxdur ki. Process ID. Aha. Router ID. 4-4-4-4. Exit. Aşağı indi öyrəndi. Show IP OSPF neighbors. Show IP route. Maraqlıdır. Interface. Configure terminal. Interface gigabit ethernet. 1.0 IPv6 OSPF 100 area 0. İndi baxaq şuraya. Maraqlıdır. Show IPv6 OSPF database. Üçə hamını görür bax. Özün açıb 4-4-dür. Hə, bu 1-2-3-4 hamısı görür. 1-2-3. Niyə bəs işləmir bunda OSPF? Bəlkə belə deyək, clear IP V6 OSPF process. Yes. Hə, IP OSPF nə var yazıram da, onu da göstərmiş o. IP V6 OSPF nə var yazmalıydım. Ha, 3-3 görür də qonşuluğunda şey routerı da. Ha, IPv6 desən belə xırda səhvlər olur arada. İndi baxaq görək qalan şeyləri görürmü. Şu IPv6 root 2001, 2002, 2003 bütün networkları artıq bu OSP vasitəsini görə bilir. Mən də buradan ping ilə yoxlayıram. Ping 2001, 2.2.1 ən başdakı routera ping gedir. Trace route da eləyirəm. Trace route 2001, 2.2.1. Şu hansılardan keçdi? 2003-dən keçdi. Uca bunu görsən IP-si bayaqları EUR 64 ilə vermiş ki, bu IP-dir. 2002-1-dən keçdi, 2001-1-dən keçdi, çatdı. Yəni 3 dənə routerdan tullandı, çatdı destination-a. Bu IPv6-nın routingi. İstəyirsiniz bir dənə də EIGRP konfigurasiya eləyək. Bir ay gəlsin də bizə evdə yer. Onda evdə siz CNS yaza bilərsiniz kompüterdə. CNS var. Var. Mən istəyirsiniz bu proqramı ataram vəbsə ora Google Drive-a. Oradan yükləyərsiniz, CNS-i də yazarsınız. Yay gəlpin onda gələn dəfə mən sizdən istəyəcəm də. Əgər Əgər eləyə bilməsəz YGRP-nə, asın kitabı, o kitabda YGRP-nin içərisində YGRP dərsi var. Fərqli üçün? Yox, yəni fərqli deyil. Prosti orada arayadı, burada başqa cürdü da. Və YGRP dərsinin içərisində router YGRP 100, bu nə deyil? YGRP-nə olsun, bilmiyəm, eləmişim. Yox, V6-ın eləməmiş yaxı. IPv6 Unicast Routing, IPv6 Router YGRP 10. Bu üçə avtonom sistemlə vəsidir. Və bundan sonra IPv6 router IGRP, router ID-ni də verirsən, IGRP-də də router ID verirsən. Amma şeydə yoxdur, deyilə bir şey. Amma burada var.
Уже все интерфейс серия 00 IPv6 ярче IPv10. Falan IPv6 ярче. Ha bu formada eləyirsiniz. Bunu dedim yani eləyə bilməsiniz bura baxın. Yəni də nəsə çətinlik olsa gəlin dəfə burada təşəkkür. Amma çalışın ki eləyəsiniz. Məncə yenəsi atacağam yenə də şeyə o dərsin içinə şey oradan yükləyə. O ayaqlara atacağam. Bir yeni proqram var. Ayaqlara atacağam ki oradan yükləyərsiniz. Yaxşı onda saxlayaq burada, yekunlaşdıraq.